Qarabağın futbolçusu Musa Qurbanlı Park de Prince stadionunda Paris Saint-Germain komandasının maçını izleyib. Qış fasiləsi zamanı Fransaya səyahət edən 20 yaşlı hücumçu Liga 1-in 16-cı turu çərçivəsində PSG Strasbourg görüşünə yollanıb. Oyunu Messi yazılan forma ilə izləyən Musa bununla bağlı şəxsi Instagram hesabında paylaşım edib. Xatırladaq ki, Musa Qurbanlı Qarabağın baş məşqçisi Qurban Qurbanovun oğludur. 2019-cu ildə köhlən atlıların əsas heyətində debüt edən forward cari mövsümdə 15 qarşılaşmada 12 dəfə rəqib qapılarına yol tapıb. Klubla Azərbaycan çempionatı və ölkə kubokunda qalib gələn Musa bu ildən Azərbaycan millisinin də aparıcı oyunçularından birinə çevrilib. O yığma forması ilə 5 görüşdə 1 qolun müəllifidir.